Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Noyabrın 11-i saat 22 radələrində paytaxtın Sabuncu rayonunun Maşdağa qəsəbəsi ərazisində 1984-cü il təvəllüdlü Sevinç Museyibovanın yaşadığı evdə öldürülməsi barədə rayon prokurorluğuna məlumat daxil olub. Sabuncu rayon prokurorluğundan Oxu24.com-a verilən məlumata görə, aparılmış araşdırmalarla zərər çəkmişin əri, 1978-ci il təvəllüdlü Vidadil Museyibovun şəxsi münasibətlər zəminində aralarında yaranmış münaqişə zamanı bıçaqla çoxsaylı xəsarətlər yetirərək Sevinç Museyibovaya qəsdən öldürməsinə əsaslı şübhələr müəyyən edilib. Vidadi Museyibov şübhəli şəxs qismində tutularaq istintaqa cəlb edilib. İş üzrə istintaq davam edir.